Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Azərbaycan Milli Konservatoriyasının dosenti vəfat edib. Oxuazın məlumatına görə Ali Məktəbin Xalq Çalğı Alətləri Kafedrasının dosenti əməkdar müəllim Yusif Vəliyev vəfat edib. Xəbər verdiyimiz kimi bir müddət öncə əməkdar artist Mətanət İskəndərli koronavirusa yoluxmuşdu. Bir az xəbər verir ki, xəstəxanadan evə çıxan sənətçi Instagram hesabında yeni görüntülərini paylaşıb. Saçlarının rəngində dəyişiklikdən sənətçi izləyicilərin marağına səbəb olub. Qeyd edək ki, müğənni və oğlu Moskvada koronavirusa yoluxmuşdu. Sözü gedən fotoları təqdim edirik.